44 günlük vətən müharibəsi zamanı Ermənistanın Gəncə şəhərinə indirdiyi raket zərbələri yüzlərlə ailənin həyatını alt-üst etdi. Dağılan təkcə binalar olmadı, insanların illərlə qurduğu ocaqlar, xatirələri və rahat həyatı da həmin raketlərin hədəfinə çevrildi. Həmin ailələrdən biri də Gəncə sakini Pərvanə xanımın ailəsidir. Pərvanə xanım həyatın ən ağır sınaqlarından keçmiş analardandır. Bir oğlunu itirib, digər oğlu isə vətən müharibəsində döyüşərək qazi olub. Müharibənin ağrısı ailənin qəlbində dərin izlər buraxdığı kimi, Ermənistanın Gəncəyə raket hücumu onların evini də yararsız hala salıb. Aradan 6 il keçsə də, Pərvanə xanım hələ də doğma evinin qapısını aça bilmir. O deyir ki, evinə dəymiş zərərlə bağlı aidiyyətli qurumlar tərəfindən baxış keçirilib, akt tərtib olunub. Lakin bütün bunlara baxmayaraq, nə ona kompensasiya ödənilib, nə də evi bərpa edilib. Bugün Pərvanə xanımın ən böyük arzusu nə yeni evdir, nə də başqa bir imtiyaz. O sadəcə öz ocağına, xatirələrinin yaşadığı evinə qayıtmaq istəyir. O, Prezident İlham Əliyevə müraciət edərək problemin araşdırılmasını, evinə dəymiş ziyanın ödənilməsini və illərdir uzanan bu çətinliyin aradan qaldırılmasına kömək göstərilməsini xahiş edir. Müharibənin yaraları təkcə cəbhədə deyil, arxa cəbhədə yaşayan insanların taleyində də qalır. Pərvanə xanımın hekayəsi də həmin yaraların hələ də sağalmadığını göstərən acı nümunələrdəndir. Şimdi, baxın nəticə çıxardım, görün ki, bax mənim evim bu vəziyyətdədir. Ev 4 yerdən çat veribdir. Hal-hazırda adınız necə oldu xanım? Məmməd Əliyeva Pərvanə. Pərvanə xanımın, Məmməd Əliyeva Pərvanə xanımın evi 4 yerdən çat verib. Gördüyünüz kimi patolog yoxdur, aynəbənd yoxdur, bütöv dağılıbdır. 6 ildir də bu vəziyyətdə qoyub evdən çıxıb. Yəni burada yaşamağa qorxur. Nə təmir olunub, nə də kompensasiyası ödənildiyini bildirir. Divar uçmuşdu. Təzədən o dünyasını dəyişəndə düzəltdilər. Qurladığınız dünyasını dəyişəndən sonra buranı düzəltdiniz ki, burada yas mərasimi verilmək üçün. Bəli, bax divar uçmuşdu, patolog oradan qalxmışdı. Hamısı bax, mənə deyilər ki, bir şeydir. Mən haqqımı hörmətli prezident xahiş edirəm, Mehriban xanım, sizdən xahiş edirəm, mənə köməklik edin. 6 ildir mən çöllərdəyəm. Mən bir qazi anası kimi sizdən xahiş edirəm, yalvarıram sizə. Köməklik eləyin mənə, xahiş edirəm. Ev dağılıb, mən çöllərdəyim. Mən demirəm ki, mənim evim villa tikin. Mənim evimi nətər var, gəlin eləcə deyin, qiymətləndirin. Təzədən komissiyarı mənim evimə təmir eləyin mənim evimi. Bünövrədən gedib də sizin ev, yəni bünövrədən bu aşıb budur. Sağ ol, hə. Hal-hazırda da ərsiyə gətirə bilmirsiniz də ki, burada yaşayasınız. Yox. Təhlükəli vəziyyətdir. Bəli. Bax, ona görə də bax, eləcə mən çöllərdə qaldım, çöllərdə qalmışam. Heç kim mənə köməklik eləmir. Evdə də qalmıram. Bax, bu şifaniyə, stol, hamısı qırıldı, dağıldı, tarmar oldu, göydən listur yerə töküldü, tok vurdu, nə bilim, yağışdı, yandı. Bu evin elektrik xəttlərinə qədər qırılıb da, yəni bu da hal-hazırda yaşayış yoxdur da bu evdə. Yox, heç yoxdur, bax, yaşamıram. Gözümüzün qalan zirt civil, toz, torpaq, ya gözümüzün. Mən bu 6 ildir bu evdə yaşamıram. 6 ildir bəs siz kirələrdəsiz hələ də? Hə, kirədə qalam, o bacımın evində qalam. Oradan gedirəm qardaş qapısında, oradan bacı qapısında, əmi qapısında, dayı qapısında çöllərdəyəm. Bax, beləcəyəm, mənim günüm budur. Sizin demək, bayaq da müsahibənizdə bildirdiniz ki, 80 mindən çox zərəriniz var ortada. Mən istəyirəm ki, hal-hazırda da bəli. heç bir akt göstərilmir, heç bir zərəriniz bildirilmir və 1 manat da belə kompensasiya ödənmir. Sadəcə stres pulu almısınız. Bəli, 1000 manat bəli almışam, bəli. 1000 manat vəsait tariflər. Aydındır xanım. Sağ olun, yenə təkrar deyirəm, mən prezidentimə müraciət edirəm, Mehriban xanıma müraciət edirəm, aidiyyatı qurumlara müraciət edirəm, mənə köməklik edin, mənim aktımı verin, mənim evimi təmir edin, dağılan evimi təmir edin. Mən zəhmətkeş bir qadınam, mən bu evi elə belə tiyməmişəm. Mən bu evin hər daşında, hər torpağında mənim yoldaşımın da, mənim də əlimin izi qalıbdır. Mən gecələr yatmamışıq, biz ikimiz də əl-ələ verib bu evi tikmişik. Mən böyük ev istəmirəm, mən 2 mərtəbə də istəmirəm, mən heç nə istəmirəm. Mənim öz evim kimi evimi mən təmir eləməyini istəyirəm. Evinizin bərpa olunmasını istəyirsiniz. Bəli, sağ olun, Allah canınıza sağlıq versin. Sağ olun. Allah oğlunuza rəhmət eləsin. Sağ olun.